Bildiyimiz kimi artıq orta məktəblərdə ənənəvi tədrisə qismən keçidlə bağlı qərar verildi. Bəs görəsən növbəti mərhələdə bu qərar universitetlərə də şamil ediləcəkmi? Mövzu ilə bağlı təhsil eksperti Kamran Əsədov Son Xəbər saytına bunları deyib. Məsafədən təhsil keyfiyyətli deyil. Ənənəvi tədrisə qayıtmaq üçün isə təhsil sahəsində çalışanların 60-70% peyvənd olunmalıdır. Əgər vaksinasiya olmasa, ənənəvi tədrisdən söhbət gedə bilməz. Ali məktəblərdə vaksinasiya prosesinə artıq çoxlu insanlar cəlb edilib. Hesab edirəm ki, müəllim və tələbələrin 50%-dən çoxu peyvənd olunarsa, o zaman sentyabr ayından etibarən universitetlərdə ənənəvi tədris yenidən bərpa olunacaq deyə Kamran Əsədov açıqlayıb.